Sən yəni Heydər bəy, sizin Naxçıvan haqqında danışdıqlarınızın, yəni Fuad Nəcəflinin idarəçiliyi dönəmi haqqında danışdıqlarınızın bir yekun nöqtəsi, tezisi deyəli bura çıxır ki, Naxçıvan Muxtar Respublikası bu gün Vasif Talıbovun atasına rəhmət oxuyur. Oxudur. Bax, Muayyib bəy, bu adam, bu adam bu vaxta qədər bax, Naxçıvanda nə qədər tədbir keçirildi bu son vaxtlar. Bu COP29-la bağlı. Birində iştirak eləmədi. Amma nədə iştirak eləyirdi, bilirsiniz? Bu nədə iştirak eləyirdi? Bu iştirak eləyirdi, xına yaxdı gecəsi deyildi. Yəni, orada bir xına yaxdı gecəsinin tamaşası qoyulmuşdu. Gedim orada iştirak eləyirdi, sən kimsən, xına yaxdı nədir? Sən niyə xına yaxdı da gedib iştirak eləyirsən, düzdür? Onda çəkmişdilər ki, bax, şeylər, oradakı xanımlar. Ki, bax, bizim camişinimiz gör, nə qədər yaxşı camişindir ki, gəlib xına yaxdı məclisində, gecələrində iştirak eləyir. Sən kopda iştirak eləməlisən, sən ciddi məsələlərdə iştirak eləməlisən, sənin yerin, yəni bu adamdır, bundan artıq nə deyəsən ki, bax, ən gözəl qiymət budur. Bu adam COP29-un tədbirində iştirak eləmir, amma gedir, xına yaxdı məclislərində iştirak eləyir. Bilməm, sizdə xına yaxdı məclisləri keçirilirmi? Xına yaxdı məclisində bir kişinin iştirak elədiyi faktına rast gəlibsən sən? Yox, rast gəlməmişəm, indi amma toylarda deyəsən, bəy iştirak edir xanımı ilə bir yerdə, onun ətrafı dövrəliyirlər, yəni xanımlar belə, indi mərasim bu. İndi, nəsə də, Naxçıvanda əvvəldə bəy də iştirak eləmir. Lab, iştirak edirsən, bəy kimi, deyib o da iştirak edirsən, nə kimi iştirak edirsən, yaxşı. Nəysə, yəni, bu adamı, yəni, bu cür, bilirsiniz, bir insan öz idarə elədiyi, rəhbəri olduğu regionun dəyərlərini bilməlidir. Dəyərlərin bilməsən, hə, sənə bir gün əlxına yaxdı yaparırlar, orada şəkil çəkdirərlər, hətta bir dəzən aparmışlar. Əsli o da məmuru xalqa yaxınlığının bir növü, dəxniyə? Xalqa yaxınlığının bir yol, bir növüdürsə, gəlsin xalqla içsə olsun da. Xalqla niyə içsə olmur? Niyə xalqa, baxın, Naxçıvanda, Vasif Talibovun bir dənə fəhlə qalmıyor. Hamısı çıxıb gedibdir. Və sən niyə fəhləyə özürmü verirsən? Hamısı çıxıb gedibdir ki, evdə Hindistanda işləyir. Güya biz inkişaf eləmiş ölkəyikdə, düzdürmü? Güya biz Cənubi Qafqazın ən inkişaf eləmiş regionuyuq da, belə deyək, ölkəsiyik, düzdürmü? Bizim insanlar... İftalı, yəqin ki, tanıyırsınız hər halda, mən düşündüm ki, o sizi deyəsən tanıyırıq. Heydər bəydən soruş, Nəcəfov axı sənin dostun Elxan Şükürünün yerlisi və qorxudur. Necə olur dostun birini tənqid, birini təqdir edir, zavab istəyirəm. Mən bilmirəm, Elxan Şükürünün dostudur, dostu deyil. Yerlisidir, kətlisidir, orasını bilirəm, hə. Amma onda onun hər yerli, mən də hər kətlim məndən dostu olmur ki. Bir, ikinci də ki, Elxan Şükürlüyün dostu da ola bilər, nə biləm, yaxın qohumu da ola bilər, mən ona nə inə bilərəm ki, indi bu adam pisdirsə, pis demək lazımdır da. Bu adam yaxşı olsaydı, bax, özünüz deyirsiniz ki, oraya getmişdim pişvazına, düzdür mü? Mən onu pis qəbul eləməmişəm ki, getmişəm. Mən onu yaxşı qəbul eləmişdim, hesab edirdim ki, bu adam gəlibdir, prezidentin nümayəndəsidir, burada artıq prezidentin adına layiq işlər görəcək. Və sonra mən gördüm ki, bu adam bunların heç birisini eləmir. Mən onun hətta adını da dəyişdim, onun adı nümayəndə idi, mən onun adını dəyişdim, yəni rəsmi adını. Dəyişdim, qoydum canişin. Yəni, mən nə edeyim buna? Aydındır. Eldəniz Ömərov yazır, Heydər bəy onun təqdimatını Vasif Talibov verib, əmin ola bilərsiniz, kişi öz atasına rəhmət oxutdurmalıdır. İndi o bir yorumdur, mən bilmirəm. O yorumu hər halda mən buraxıram Azərbaycan rəsimlərinin nöqtəsinə. Azərbaycan rəsimləri o insanların bu iradlarından, bu atmacalarından bir nəticə çıxartmalıdırlar. Bilirsiniz, bəzi həqiqətlər atmacalarda gizlidir. Yəni, atmaca da deyin, onu bir kənara atmaq olmaz. Atmacanı götürüb, o bir həqiqət ifadə edir, onun altında yatan bir həqiqət var. O həqiqəti tapıb, problemi həll eləmək lazımdır, yoxsa cəmiyyət getdikcə aşınmağa doğru gedir, valla.